Şəhid ailələr, valideyn himayəsindən məhrum olan uşaqlar və sağlamlıq imkanları məhdud körpələr dövlətin daim diqqət mərkəzindədir. Heydər Əliyev fondu da onların asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə mütəmadi layihələr həyata keçirir. Bu gündə Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə uşaqlar üçün müxtəlif əyləncə tədbirləri təşkil edilib. Belə tədbirlərdən biri paytaxtın Mərdəkan qəsəbəsində yerləşən istirahət mərkəzlərindən birində təşkil olundu. İstirahət və əyləncə mərkəzində keçirilən şənlik uşaq evlərinin sakinləri eləcə də Down sindromlu uşaqlara əhatə edib. Burada təzə uşaqlarla tanış oldun? Bəli. Necədir, dostlaşa bildin amma ilə? Evet, dostlaşa. Bəs indi nə edirsiniz burada? Səki səsirlə. Uşaqlara bəxş edilən sevinclə dolu gün ərzində DJ-lər, animatorlar, psixoloqların iştirakı ilə müxtəlif əyləncə və şov proqramı təqdim edilib. Maraqlı müsabiqələr, idman estafetləri və oyunlar keçirilib. Azyaşlılar və yeniyetmələr burada bax belə boyalarla üzlərini bəzəməklə də əylənirlər. Havuzda üzdük. İlk öncə günümüz havuzda üzməkdən başladı, sonra yemək yedik, indi əyləncə parkındayıq. Hər şey çox gözəl idi. Burada özümüzə yeni dostlar tapdıq. Onlarla vaxt getirmək maraqlıydı. Hər şey görə çox sağ olun. İstirahət mərkəzinə dəvət olunan sehirbazın uşaqlara sərgilədiyi şovdan sonra iştirakçılardan biri Gənirə Zeynalovanın 10 yaşının tamam olması münasibəti ilə ad günü tortu təqdim olundu. Dəniz kənarı Milli Park ərazisində iri ticarət mərkəzlərindən birində təşkil olunan növbəti tədbirdə isə torpaqlarımızın işğaldan azad olunması uğrunda qəhrəmancasına həlak olan şəhidlərimizin övladları iştirak etdi. Tədbirə şəhidlərimizin övladları anaları ilə birlikdə qatılıb. Əyləncə proqramı DJ-lərin, animatorların şousunu balacalar maraqla izlədilər. Bundan əvvəl mən kartingdə iştirak eləmişdim, amma bu mənim fikrimcə daha maraqlıdır. Dostlarımızla birlikdəyik, əyləncəli vaxt keçirəcəyik. Bu günkü günü təşkil edənlərə təşəkkür edirəm. Şəhid uşaqları üçün maraqlı gün olacaq inşallah. Mən də qızımı gətirmişəm, bir qızım var, onu inşallah ki, əyləndirərəm də belə deyim. Müsabiqələr, idman estafetləri və oyunlar uşaqların gözlərində sevinç, üzlərində təbəssüm yaratdı. Mən burada rəsim çəkdim, rəqs elədim, oynadım. Bu gündə əmək keçən hər bir kəsdən Allah razı olsun, şəhid ailələrini, şəhid övladlarını ən əsası unutmayan, onları belə üzündə cüzü də olsa təbəssüm yaradan hər kəsdən Allah razı olsun, öz minnətdarlığımızı bildirir. Heydər Əliyev fondunun şəhid övladları üçün təşkil etdiyi tədbirlər bütün respublikanı əhatə edib. Regionlarda da gün ərzində DJ-lər, animatorlar, psixoloqların iştirakı ilə müxtəlif əyləncə və şov proqramlar təqdim edilib, maraqlı müsabiqələr, idman estafetləri və oyunlar keçirilib. Həm paytaxtda, həm də regionlarda təşkil olunan tədbirlərin sonunda gözəl istirahət günündən xatirə məqsədi ilə uşaqlara hədiyələr təqdim olunub. Sabir Qulalov, Günay Bünyadzadə, Rauf Məhmədov, Əli Səmədov, Qəhrəman Məhmədov, Bağır Kərimov, Zahir Həşimov, ATV Xəbər.